Daxil olmuş məlumat əsasında Baş Narkotiklərlə Mübarizə İdarəsi və tabeliyində olan Qərb Regional Şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Bakı şəhər sakinləri Nisə Vəlizadə və Elmar Piri saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, Nisə Vəlizadə İran vətəndaşı olan Sabir adlı şəxsin göndərdiyi narkotik vasitəni Elmar Piri'dən ona çatdırmasını xahiş edib. Elmar Piri hələlik adı istintaqa məlum olmayan qadının şəhər ərazisində gizlətdiyi narkotik vasitəni götürərək Nisə Vəlizadəyə vermək istəyib. Ancaq onun bu arzusu ürəyində qalıb. Hər iki şəxs polis tərəfindən saxlanılıb. Elmar Piri narkotik vasitəni götürərək Nisə Vəlizadəyə təqdim etdiyi zaman polis əməkdaşları tərəfindən saxlanılıb. Onun əlindəki selofan torbaya baxış keçirilən zaman 1 kilogram 700 gram narkotik vasitə olan heroin və 1 kilogram 300 gram narkotik vasitə olan tiryək aşkar edilərək götürülüb. Götürülmüş maddi sübutlar istintaqa təhvil verilib, saxlanılan şəxslər barəsində istintaq əməliyyat tədbirləri davam etdirilir. Faktla bağlı araşdırmalar aparılır. Nazir Quliyev, Aynur Nadirqızı, Baku TV, Gəncə.